Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionunun giriş hissəsində yenidən qurma işləri yüksək keyfiyyətlə aparılır. Ərazidə 2 ədəd musiqili fəvvarə quraşdırılıb, döşəmə betonlanıb və metlaqların vurulması davam etdirilir. Pilləkənlərdə isə işlər artıq yekunlaşıb. Stadionun pəncərələrinin qoyulması başa çatdırılıb, suvaq işləri görülüb. Bildirək ki, ölkəmizin 4-cü ən böyük stadionunun yenidən qurulması üzrə işlər dövlət başçısının sərəncamı əsasında aparılır. Şəhərin idman həvəskarlarının istifadəsinə 1966-cı ildə verilmiş stadion tamamilə sökülüb və onun yerində yeni, müasir idman qurğusunun tikintisi başlanılıb. Sumqayıt stadionu şəhər parkının ən gözəl güşəsində yerləşir. Onun tribunalarından Xəzər sahillərinə çox gözəl mənzərə açılır. Ayşə Məmmədli, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.